Əhlinizə salam dostlar, yadalarımı qovmi, canınız sağmi. Bugün yenə də təzə videoda sizin ülən. Videonun başında, əgər kanala ağdab olmadık olsanız, kanala ağdab olmanızı xayiş edən. Bugünkü videomuzda Chicago'da yerleşen Baha'i House, yani əhli dinlerin birleşib bir yeri getirilən binası. Yani dünyada sadece şeyle bina var, Baha'i House. Şuna əhlimizi bilirlikdə gedir öncə dərs. Baha'i İbadətxanası Amerikanın Birleşmiş Ştatlarının Illinois ştatındakı Wilmette şəhərçəsində yerləşir. Bu bina bizim günümüzdə çəndə yıxılman gələn ən qadimi və tarixi binadır. Quruluşuna 1912-ci ildə başlanıb 1953-cü ildə tamamlandı. Hazırkı vaxtda bina daşırıq turdan gələn turistlərə ziyafətə açıq. Gördü, əhli adamlar qarışıq geyinibdir, bunların bir dinin nəməsidir də. Hazır içəri girib görəsim gələn. Bizə deyişli bölümlərini. Qata adam kən turist elə belə əhli adamlar üçün ta girib bilsək şördən. Dostlar şu an içində girdik. Günün içində qıynansaq da suratı düşməgən bola nox, yazıq etməgən bola nox, taşımda adamlar ayrılıb gör. Qısaca informasiya alıb bildim, şu an şu bina 9 tane din üçün niyyətlənən ekən, hani musulmanlar, hristiyanlar, yahudilər, tapadı yox, hinduslar, əhli dinlər gelib, şu yerdə öz ibadətlərini etib bilirlər, musulmanlarla bağlı, o qafirlər, beyləklər gelib, çoxunub, nəmiz, hər kim öz dinini şu yerdə etib bilirlər ekən, şunun üçün qurulun bina. 9 tane din üçün niyyətlənən niyə? Dədəş törəyi şeylə oğudan. Və şu binanın qurulmaq üçün gətirilən daşlar herti ayratin bir her bir daşın özünün ayratinliği var deyər. Onun kimi şu an şu yerdə özlərinin muzeyi var ikən şu muzeyə barıb xas genişləyən məlumat alıb bilər. Davam edəyəz. Dostlar, nə şu an muzeyə yetib gəlir. Edil binanın önündə muzey. Welcome Center. Hani girip görelim. Hop, sorry. Okay, fine. Okay. Thank you. You're welcome. Bağlayın, Nur Yadık Yaşulu'nun. Hey, welcome. İçi, müzeyi ne yerdek ya? Müzeyini tapsak, hadi gezip görürüz. Welcome to the Baha'i House. Yine yani içini ben size video alıp bilmedim. Şu yerde suratları var. Çünkü içini video almaya ruhsat vermediler. Yani binanın yukarıdan yerleşişi. Yankı değişim yani. Şöyle soğutuyor. Böyle ona köl.
Dostlar videonun hem sonuna geldik. Özümə xalıdım, xas arxitekturası, yani quruluşu, ütüşücə, təsirilcə bir yer. Kanala ağlayıp olmağı, like basmağı, hem de komentar yazmağı, yadınızdan çıxarmağı. İndiki videolarda yeniden yakın vaxtı görüşürüz. Hoş vaxtınız, sağ olun.